30 ailə bir dənə tualetə gedir. Burada yaşayış yaşayış deyil. Burada nə imkan var ki, evdə nəsən qalasan, dərman ala bilmirsən, 150 manat pensiya verir, onu da veririk dərmana. Burada bir ışıq qoysalar biz yaşayamayacaq. Bizim burada şəraitimiz bizə əməlli deyil. Bizə bir gün ağlayın. Bizə yazığınız gəlsin. Bugün səhər saatlarında Ziya Bünyadov 30 ünvanda yerləşən yataqxanada məskunlaşan məcburi köçkünlər mənzillərinin sayğazlaşdırılmasına etiraz ediblər. Etirazçılar bildiriblər ki, ətrafdakı binaların hamısında qaz var, ancaq neçə illərdir ki, yaşadıqları binaya qaz verilmir. Buna görə də yeməklərinin bişirilməsindən tutmuş evlərinin qızdırılmasına qədər hər şeyi elektriklə görürlər. İndi elektrikə sayğac qoysalar, verilən çörək pulu və artımla bu pulu ödəmək mümkün deyil deyə bildiriblər. Qazımızı çəksinlər başına dönüm. Gətsinlər qaz çəksinlər, ondan elə işığımızı qoysunlar. 15 şirfətdə böyük pul. Tərpat yeri. Hələ sonuqda qoşqun komisadırı. Tribüde çıxışı var da orada sayamısınız. Allah sağınız ədəməzsin kimi oğlan orada. Dün tribü verir. 360 manat böyük puldur. Dəyməyin ha bax ha. Güclü puldur. Birdən dəyərsiniz o pulu. Amanın günü. Amanın günü. Kamunal xərclərini amma verərsən. Çatacaq, ödəyəcək. Yaxşı pul, 360 manat. Dinin ayaq, yaxşı. 360 manat güclü pul. 360 manatı məktəbdən belə ver, süpürcüyə ver, müəllimin 8 martına ver. Ad gününə qızıl al. Deyə bax, bax, deyə, kitab alınma, bax, uşağı çək. Harada oxusun o dərsini, bax, bax, çək. Bak, 25 yıldır türmədə. Türmədə. 25 yıldır. Yaşadığımız dustağa çörək də verirlər. İşıq da verirlər. Qaz da verirlər. Dustağa. 25 yıldır türmədəm. 87 yaşım var. Nə istəyirsiniz? Çıxın gedin də, işığı da kəsin. Hamısını kəsin, lazım deyil. 25 yıldır türmədəyik. Niyə dayı, niyə türmədəsiniz? Türmədəyim də. Türmədə nətər onu? Türmə nətər onu? Türmə nətər onu? Nətər. Türmədə işıq var, qaz var, çörək var. Var da hamısı, elədir mi? Mənim də olmalıdır, türmədəyəm. Mənim evim, eşiyim vardı, hamının. Qoyub gəlmişik bura. 15 yıldır bizim prezident eyni sözləri deyir. Eyni sözləri təkrar edir. Güclü ordumuz var, güclü nəyimiz var. Gəlsin alsın be. Putin'i niyə işidir? Lavrov'u niyə işidir? Zirinovski niyə işidir? Zirinovski bizi qoyun hesab eləyir. Niyə o işidir? Və səlam. Lap çörək pulum 200 manata, 300 manata qaldıraq. Yenə də xeyir yoxdur. Xeyir yoxdur. Heç qaldırmış. İşığın altında yenə də xeyir. Həmçinin etirazçılar neçə illərdir yaşadıqları binanın yararsız vəziyyətdə olduğundan şikayət etdilər. Belə ki, yataqxananın qəzalı vəziyyətdə yaşayış üçün əlverişsiz olduğunu dedilər. Tahir Kamilov. Bir dənə onun 25 ildir burada yaşayır. Rahatçılığı yoxdur. Yataqxana həzrinə artıq qazı verəcəkməliyik. Prezidentimizdən başımız budur ki, bizi yeni bir dünya köçürsün, şərab bulsun. Dövlətimizin tərəfindəyik. Prezidentin siyasətini dəstəkləyirik. Lazım gəlsə yenidən görüşə gedib, döyüşməyə də şəhid olmağa hazıram. Təki şərəf yaratsın, aləmi dolaşdır. Bir yerdə yatıram. İki dəvə uşaqla qaynana da verir. Bunu Allah götürər. Əli Həsənov gəlsin, baxsın ki, o evdə qaynanınla yaşamaq olar, onun gəlin nətər yaşaya bilər elə. Qaysın, yəni ev yoxsa onu bizim başımızı ilə alladı. Heç kəs qalmaz kimsə. Gəlin bir otaqda, qaynata bir otaqda. Ondan sonra nə deyir? Ailə bir otaqda, uşaq bilmirsən ki, ortada pərdəsi cəmaat yatır. Torpağımı versin, gedim bu evini versin, gedim yaşayayım. Mənə lazım deyil. Nə onun burası, nə evi, nə eşi. Mənim torpağımı versin. Torpağımı istəyirəm. Cavan-cavan cəmatın iqit balaların qırdılar. İndi yerə başlayacaq. Yodum helədir, fakt helədir, sən boşuna da. Yox, qaşqınlara göz dağına bax. Buranı çəkdin bizim yaşayışımız. Bax deyirəm, gəl məni çək, qotusunlar mənimlə bax. Mehmanlar artıq oğlan, amma. Yox, bunu çək. Qocasınlar axşam mənimlə bax. Bax, 25 ildir türmədəyik. Bir il tuturlar.
Onu türmüyə aparırlar. Türmədə müftə çörək də verir, müftə işığı da yanır, müftə çimirlər. Heç bir şeyə ehtiyacları olmur. 25 ildir biz burada türmədəyik. Nəyə görə? Bax, onlar da qalan yerdə, bir yerdə yatıb duran uşağınla uşağın tərbiyəsi olar. Bax, onu bana deyin. Ata-ana bir yerdə yatanda uşaq gözün tükür o atıya alır. Avareniya binadır. Avareniya binadır. Hı? Olar uşaq elə yatanda. Hədə olmaz. Başını qəşək-qəşək danışın. Qəşək-qəşək nəyə danışın? Hər şey. Gəlsin işığımı söndürsün. İşığımı söndürsün evdə görürüm. İşıq çəkilə. Bir dənə şey görür o. Heç ardan işıq yoxdur. Heç ardan işıq girmir içəri ki. Mən də işığı söndürüm. Əsrin olan qaydaq denən Ermənistana. Elə hel olsun qaydaq. Qaydaq Ermənistana. Elə ora hamısına yapın.